Siqaret ağciyərə çirkli havadan daha çox zərərlidir. Hava çirklənməsi ağciyərlərdə pnevmokonioz yarada bilir. Bu sözləri STV xəbərin xüsusi buraxılışının qonağı olan Azərbaycan Tibb Universiteti Ağciyər Xəstəlikləri Kafedrasının müdürü Rafiq Bayramov deyib. Nanometrə qədər olan, kiçik ölçülü olan hissəciklər olan hissədə mühitdə yaşaması bu hissəciklərin ağciyərlərin daha dərinliklərinə, yəni kiçik tənəffüs yollarına, bronxi yollara qədər getməsinə və onların zədələnməsi nəticəsində geri dönməz dəyişikliklərin yaranmasına səbəb olur. Həmçinin dosent siqaretin ağciyərdə yaratdığı fəsadlardan da bəhs edib. Hava nə qədər təmiz olan şəraitdə yaşayan insanlar olsa da, onlar əgər tütün çəkmədən istifadə edirlərsə, həm aktiv tütün çəkmə şəklində özlərinin, həm də tütün çəkmə nəticəsində ifraz elədikləri tüstünün tərkibindəki zərərli qarışıqların onun ətrafında olan insanların udması, yəni passiv tütün çəkmə nəticəsində ətrafdakıların sağlam tənəffüs hüququnun pozulmasına və bir sıra xəstəliklərin, o cümlədən də ağciyər xərçənginin, ağciyərlərin xroniki obstruktiv xəstəliyi dediyimiz son dövrlərdə də çox rast gəlinən və ən əsas səbəbinin, hətta birinci, ilkin olaraq başlıca səbəbinin tütün çəkmə və siqaret olduğunu və ölüm göstəriciləri içərisində, xəstəliklərdən ölüm göstəriciləri içərisində üçüncü, dördüncü yerdə duran və dünyada bizdə də çox sürətlə artan ağciyərlərin xroniki obstruktiv xəstəliyinin, o cümlədən faktiki olaraq müalicəsi olmayan, sadəcə yeni kəşf olunan dərman preparatları vasitəsilə də insanların müəyyən qədər ömrünü uzatmağa nail ola bildiyimiz idiopatik ağciyər fibrozu deyilən patologiyanın, yəni interstisial ağciyər xəstəlikləri, o cümlədən onların içərisində daha aktual olan bu idiopatik ağciyər fibrozunun yaranmasının əsas səbəblərindən biri tütün çəkmədir. Siqaret çəkməyi stresi aradan qaldırmaq üçün çəkənlər çox yanılırlar. Çünki məhz siqaret stresi artıran faktorlardandır, deyə Rafiq Bayramov bildirib.